Azərbaycan xalqı tək Rüstəm Məmmədovlardan, Vasiflərdən, İlham İsmaillərdən, İqballardan ibarət deyil və tək Fəzaillərdən, nədən ibarət deyil. Azərbaycanda belələr də var. Naratomu görəcəksiniz. Heç ümidimiz yox. Vacib məsələlərdən biri bu günlərdə bizim dövlət təhlükəsizlik xidməti tərəfindən. Paylaşın dostlar, xahiş edirəm, mən paylaşdım. Fazil Mustafa parlamentdə tərtərdən danışır. Nəhayət ki, dinləyin. Müdafiə Nazirliyində əməliyyat keçirildi və çox utanç verici bir hadisə baş verdi. 44 günlük zəfərdən sonra ölkə prezidentinin Azərbaycanın torpaqlarının azad edilməsi istiqamətində atdığı möhtəşəm addımlardan sonra məlum oldu ki, qələbənin nəticələrini pul formasında Müdafiə Nazirliyində xımır-xımır yerlərmiş. 10 milyondan çox orta mərhələdə yeyinti vardı. İndi yuxarı mərhələdə yəqin ki, bu rəqəm 100 milyonlarlardır. Ona görə də bu hadisə bizə nəyə göstərir? Tərtər hadisələrin də bugün yenidən istintaqa qaytarılması və üzərində iş aparılması onu deyir ki, nəzarətsiz təhlükəsizlik və müdafiə orqanlarının olması ölkənin gələcəyi üçün böyük problemlər yarada bilər. Ona paylaşın, paylaşın. Bu çox vacib məsələdir dostlar. Paylaşın. Nəhayət ki, bir kişi tapıldı, Azərbaycan parlamentdə məsələni qaldırır. Ona görə də biz parlament nəzarəti mexanizmi üzərində düşünməliyik. Hadisələr olub keçəndən sonra, tərtər hadisələrində yüzlərlə insan faciə yaşayandan sonra biz onlara bəraət verilməsi ilə sevinirik. Amma bu bəraət onun həyatında nəyi dəyişəcək? Ailəsinin sındırılmış bir həyatını yenidən bərpa edə biləcəkmi? Yox. Ona görə də biz indidən bu məsələ barədə düşünməliyik. Biz parlament nəzarəti mexanizmini qurmalıyıq ki, vaxtında bu hadisələrin qarşısı alına bilsin. Və Müdafiə Nazirliyində o yeyilən 10 milyon, bu Mədəniyyət Nazirliyində, başqa yerlərdə yeyilən vəsait deyil. Bu bir şəhidin, qazinin qan puludur yeyilən. Və ona görə də biz sabah bunların qarşısında cavab vermək üçün bir dövlət olaraq, cəmiyyət olaraq, bir parlament olaraq biz bu məsələnin üzərinə ciddi şəkildə getməliyik və bunun məsuliyyət daşıyanlarının mütləq məhkəmə qarşısına çıxarılmasını təmin eləməliyik ki, insanlar görsünlər ki, ordu müqəddəs yerdir və burada belə haramzada işlərlə məşğul olmaq olmaz. Mən buradan şəxsən öz adıma, xalqım adına Fazil Mustafaya təşəkkürümü bildirirəm, sağ olsun. Və həm də onu təşrif edirəm ki, Fazil bəy, mütləq özünüz kimi 2-3 nəfərlə əlavə deputatla bir danışın, birlikdə bir yerdə məsələnin parlament gündəliyinə salınması üçün məsələ qaldırın. Lütfən xahiş edirəm sizdən. Və orada məsələ qaldırın, təşrif edin ki, mütləq parlamentdə çıxış eləmək üçün Valide Əhmədova, Nasir Əliyev, Rəvani xanım və Vaqif Abdullayev dəvət olunsunlar. Orada çıxış eləsinlər. 4 nəfər olmasa da ən azı Valide xanım bir nəfərin orada çıxışını və ya da Nasir bəyin çıxışını təmin etsə çox yaxşı olar. Əsas vətənlər. Və mən burada dərəcəmişlərə də xahiş edirəm. Təcili bu ərzanı hazırlayın. 4-5 nəfər həmişəki kimi nümayəndə olaraq gedirsiniz birinci gün. Olursunuz parlamentin qarşısında. Fazil Mustafanın şəxsən qəbuluna düşmək, görüşmək üçün. Burada da xahiş edirəm Fazil bəyə ki, bu görüşü özü təşkil eləsin, siz qəbul eləsin. Gedin, söhbət edin, lazım sənəd surətlərini verin və xahiş edin ki, məsələ qaldırsın parlamentdə. Mütləq parlament komissiyası yaradılmalıdır. Həm elə ordu üzərində, müdafiə bələyətə indi sahəsi ilə bağlı. Parlamentdə komissiya var müdafiə ilə bağlı, amma tərtərlə bağlı istintak üzərində mütləq parlament nəzarətini həyata keçirən bir komissiya yaradılmalıdır. Elə Fazil Mustafa dözü onun sədri olsa, çox yaxşı olar. Bir daha təşəkkürümü bildirirəm. Sadə demək istədim ki, Valide xanım, mütləq düşməyin. Hələ Azərbaycan kişilər ölməyib, narahat olmayın. Tapılacaq hamısı.